Salam uşaqlar. Bu gün 5-ci sinif üçün rus dilində uşaqlar. Bizim burada testimiz var, ən böyük testimiz. Urok 29. Gəlin onu da işləyək uşaqlar. Aha. Perviy vopros. Vyberite pravilnyy otvet, pravilnyy variant. Eto kostyum. Novyy, novoye, novyy, yani təzə kostyumdur. Biz də düzgün variant yazmalıyıq uşaqlar. Kostyum. Baxırıq. Костюм он мой мужской род olduğuna görə, əlbəttə ki, костюм какой, deyə biz sual verməliyik. Костюм какой? Новый, deyə biz A variantını burdan seçirik. Это новый костюм, deyə. İkincisi, мне купили платье. Платье, yeyinən qutar uşaqlar bilirik ki, deməli orta cinsə aiddir, düzdürmü? Demişik ki, o y ilə qutaranlar, əlbəttə ki, orta cinsə, sredni rod. Deməli, платье какое? deyə biz какое deyə orta cinsə какое deyə sifətə deməli biz ə, sual veririk burada какое. Какое красное, deyə D variantını seçərik. Mənə kupili красное платье, məna qırmızı don aldılar, deyə. Burada da kostyum mürsqoy rod yazım, mürsqoy rod. Ya e, bilirik ki, samitlə qutaran, yəni 0 sonluğu olan костюм, deməli, мужской род и какой, deyə biz burada, bunu da yazın, uşaqlar, какой, deyə biz kişi cinsinə oldu, kişi cins olduğuuna görə какой, deyə biz, deməli, aləmət bildirən sözdür, biz какой, deyə sualı vermişik. Burada верните правильный вариант. Burada в магазине продаётся книга. Пелеречки, а, ya, meykiz noknan qutaran sonluqları A ya mərkəzdaq olanlar, əlbəttə ki, jenski rod, qadın cinsinə aidddir və hansı sualı veririk? Əlbəttə ki, kakaya, uşaqlar, kakaya. Deməli, kniga kakaya. İnteresnaya. Sonuna baxın, köməkçi olsun sizə burada. Ya burada e, uşaqlar, burada da i kratka. Aha. Интересная, deməli burada B bu variantıdır. Mağazində pərda yətdəcə, maraqlı bir kitab satılır deyə. 4-cü, seçin düzgün variant. Sabir bəy şokolad. Şokolad bəhəri, aha, kişi cinsində Samitlə qutarır, əlbəttə ki, onun şokolad. Aha, şokolad. Murskoyota xanza sual verin, uşaqlar. Какой? Deməli, какой deyə Biz ə, sual verişi şokolad kakoy? Belyy. Sabir lyubit belyy shokolad, uşaqlar. B deyə biz düzgün variantı bura yazırıq. Sabir ağ ah, şokolad xoşlayır deyə. 5 deyə seçin doğru variant. Mama kupila detyam morozhenoye. Uşaqlar bəhiriq, orta cinsi. Biz də de demişik ki, sredniy rod hansı? Deməli, sonluqları var. O ye yo. Aha, burada da ye, sredniy rod. Deməli, hansı sualı veririk? Kakoy ye? Deməli, mama kupila detyam, detyam. Morozhnoye kakoye? Fruktovoye, uşaqlar. Fruktovoye, düzgün şəkildə yazmalıyıq. Anam, deməli ana uşaqlara, deməli, meyvəli dondurma aldı. Şestoy babushka smotrit fotografii, fotografii, uşaqlar inan qutarı, deməli bu cəmdir земде множественное число, ушалар множественное число и нам кутар. Ага, фотографий, şəkillər. Фотографии какие? Земdə olanda da bilirik ki, biz hansı sual veririk? Kakie. Kakie fotografii? Kakie? Staryye. Babushka smorit staryye fotografii. Mhm. Stary, yəni nənəm köhnə şəkillərə baxır deyə. 7. Выберите правильный вариант. Burada da düzgünə. Gülnara Aha, Gülnara ana maya, лучшая подруга моя сестра. Çünki qadın cinsinə aidddir, лучшая, ая. Mhm. Gülnara ən deməli yaxın rəfiqəsidir mənim bacımında. Aha. 8. На столе лежит яблоко. Uşaqlar sonluğa baxırıq, isminin o, sredniy rod düzdür. Hansı sual verilik? Какое яблоко какое? Зелёное едят biz. B variantı burada yazırıq. Yəni masanın üstündə yaşıl alma var. 9-cu variantı. Выберите правильный вариант. Сегодня очень очень погода. Aha, baxaq görək hansın əlamətləri xaldonədə, yəni soyuqdur. Aha, deməli Погода, айнан qutardı, əlbəttə ki, ana maya погода, jenskiy rod, qadın cinsinə aidddir. Погода какая? Какая? Холодная. Deməli, hava çox soyuqdur. Bu gün hava çox soyuqdur. Холод nədir? C variantını uşaqlar seçirik. Gəlin keçək indi 10-cu tapşırığımıza. V1-də düzgün variant burdadır. Seville не любит пить чай. Çay. Çay samitlə qutarır. İ kratqə. Samitlə uşaqlar Чай какой сладкий. Де варианты burada düzgün. Deməli, sever, yəni şirin çay xoş damır da, ni löbətpi sladkiy çay. Mhm. 11. Вчера вечером шёл дождь. Он мой. Мой дождь. Uşaqlar, bu istisna olduğuna görə bilirsiniz ki, kişicilərimizdə ancaq samitlə qutur və a-ya mərkəzində ortaq istisnalar var. Мой дождь kişidinsinə aid olduğuna, дождь какой. сильный, диа, а варианта не сечири. Демели, бурда. Днен, ахшам, чох бир ягыш, ягды, Де, нас, около нашего дома построили стадион. Пахарех, шахлар сонного стадион. И симдеш существительное в а, мужском роде. Мой стадион. Он мой стадион. Стадион какой, шахлар, большой. Бюк. Я не стадион вар. Около нашего дома построили большой стадион. Тринадцатый вопрос. Библиотека находится на первом этаже. Библиотека она моя? Демяли на Айте Какая? Школьная. А я. Школьная библиотека находится на первом этаже. Демяли Китап беренде, Четырнадцатое, да, четырнадцатый вопрос. Гасан купил себе краски. Шахлар, дзяем множественное число, множественном числе, множественное число, дзяем краски и нам Ага, боялар. Краски какие? Акварельные. Какие акварельные краски Гасан купил себе акварельные краски. Демали, э, Гасан özünə, deməli, boya boyalar aldı da. Şəkil çəkmək üçün boyalar var, akvarel rəngləri. 15. Выберите правильный вариант. Burda da uşaqlar. Tə kupil себе карандаши. Burda da görsənə isə i ilə. Çünki tək halda karandaşdır. Karandaşı, yəni çox karandaşlar. Карандаши какие? Цветные. Ет диаджа варианtı burda. Sən özünə rəngli karandaşları aldınmı deyə burda deməli sual verirlər. Какое слово отвечает на вопрос когда? На вахт. Нём, день, ночь, вечер, шахlar. Когда deyəndə nə vaxt? Yəni yani, səhərdə нём, günüzdə günüz. нём. День gündü, ночь gecədir, вечерdə axşandır. Bunlar gəlmir. Mhm. Какой слово отвечает на вопрос когда? Бурда. На вахт. Утро, вечер, позавчера, ночь. Когда? Те biz sual veririk. Nə vaxt, verir. vaxt oldu, məsələn? Qaq, ə, ə, burada uşaqlar utra, deməli, səhərdir, vecher axşamdır, pozavchera də, məsələn, sərəğaydı, nochda gecəydi. Uşaqlar, "A, mən burada başa düşmədim. Kaqda, nə vaxt deyəndə burada Vallahi uşaqlar, bu ikisi də kaqda sualına cavab verir. Belə bir şey, yəni ola bilər kitabda bəlkə də indi səhv yazıqlar, bilmirəm, amma mən iki variantı da seçirəm, çünki burada ə, yəni olur da kitabda belə şeylər, amma kaqda deyəndə nə vaxt, yəni pazavçira inochu deyə mən iki variant seçirəm, çünki ikisi də düzdür, uşaqlar. Aha, onu müəllimənizdən məsələn bu testləri işləyəndə ə, özünüz, yəni Əslində təşəksəniz, çünki mən bilirəm ki, kaqda deyəndə nə vaxt baza və çıra inoçu burlar düzgün variantdır, amma halbuki testlərdə bir variant düzgün variant kimi seçilməlidir də. Heç nə olmasın, yəni belə keçək. Bunu da bu ikisindən mən seçdim, çünki onlar düzgün variantdılar. Какое слово отвечает на вопрос где? Харта. Харта. Где deyəndə biz deyirik ki, hardadır. Biz deyirik ki, məsələn, dalıqu uzaqda. туда, урда, маслян. утром, «сахар», налево да, маслян, солда, где далеко, где да, без, варианты сечерих. Какое слово отвечает на вопрос где? Бурда, где харда, да дома, дерибиза, евдады, евда. Угу. Какое слово отвечает на вопрос где? Где рядом, сюда, демяли, летом, оттуда, рядом, яхнда. A variantı burada düzgün variantdır uşaqlar. Keçək. Deməli növbəti ə, səhifəmizə. Aha, növbəti səhifəmizə keçdik uşaqlar 21-dən. Какое слово отвечает на вопрос откуда? Хардан. Məsələn deyirsiniz ki, hardan gəlir? Biz də deməliyik ki, otsuda, burdan gəlirik də, yəni göstəririk ki, ona görə də bu A variantı burada düzgün variant kimi seçə bilərik. 22-də какое слово отвечает на вопрос куда? Məsələn deyirsən ki, hara gedirsən? Biz də deyirik ki, məsələn, riadam, atuda, süda, atsuda. Quda? Süda. Te ya biz deyə bilərik uşaqlar. Yəni bura. Какое слово отвечает на вопрос куда? Gora. Gora gedirsən. Aha, biz də nə deməliyik? Məsələn, nazad, quda. Bliska, quda. Atsuda. İ riadam uşaqlar. Aha, quda, deməli nazad. Я без А варианта подосечери. Какое слово отвечает на вопрос "куда" без Туда. Ура, да, без туда то Выберите правильный вариант. Летом мы поедем в село, в деревня, на город из села. Летом мы поедем в село. Я не яйда пись Чандаги, дежите, в село Дья, а варианта Пуртакиздю. 26. Выберите правильный вариант. Расцвели яблони где? В саду Шахлар. Пахда. 27. Выберите правильный вариант да Пальто висит где? На вешалке, Дьяри Шахлар. Вешалка, да. На вешалке. Пальто я не вешалка когда асалада, да, беля. 28. -ое. Мы тренируемся где? На стадионе Дейлер. У стадион, стадион Деймерли. К стадиону Деймерли. На стадионе Де. 29. -ое. Выберите правильный вариант. Я встречу тебя у метро. Метро на Ньянда, Сяне, Демели. Кюзлия Джамдия. Д варианты. Д шахлар. Ирмидокус. Д варианты. Ага, 30. -ое. Темяли, выберите правильный вариант. Орфографический словарь стоит где? На полке двери. Темяли. люгат полка, да, да, рафта, рафта, не Тридцать первое. Выберите правильный вариант. Моя сестра учится где? В школе, да, я бы варианты, бурдаш, дузгим вариант с кем? Сечери шахлар в школе, я не мянем бажем, мягтепто охуюр. Выберите правильный вариант. Утром я был где? на тренировке. Да я другим варианты сетил. Я yani, не сэр, сэр, мэн мэшк Тридцать третий. Я купил лекарство. Где? В аптеке. Я yani, не аптекта алмуша алмша. Тридцать Вчера мы были где? В музее. Без дюна музей дайдэх где а, Бурда, от узбешта. Она забыла свой телефон. Где? На столе. Я не масана не Уз телефон на масана Я не унутуб тридцать шестой Выбери правильный вариант мама купила где в магазине вазум она магаза демяли Гюльдан алда тридцать седьмой выберите правильный вариант вчера я был где в цирке цирк в цирке я купил эти билеты в театре в театре где o biletlər mən teatrda aldım. 39-da da. Deməli, burada da düzgün variantı tapı. Ucheniki vstretilis' u shkole. Məktəbin yanında deməli uşaqlar ə, qarşılaşdılar deyə. Gəlin keçək indi ə, gələn səhifəmizə uşaqlar növbəti səhifəmizə. Aha, 40. Вопрос сороковый. Mama сейчас где? На работе. Ona məndə işdədi deyə biz düzgün variantı seçirik. 41. мы пообедали где? В кафе. Шахлар. Кафе на не да не кафе да. Мы поех пообедали без я не урда на горе тихие. Сорок Мой папа работает где? То есть им вариант в банке. Банк да. А там банк 4. 43. Сорок Я нашел эту книгу где? В шкафу. Ты реки долабы ничем да тапов. 44. Выберите правильный вариант. Телевизор стоит где? В комнате брата. Демали телевизор а gardaşımın otağındadır. Burada da gəlin deməli səfrlərin tapaq. Жить в городе, твёрдо учиться в гимназии, стоять на столе, тренироваться в стадионе. Ёх, Надя в стадионе, ёх. тренироваться на стадионе, где без... на, демяли, язмалых, бурда ды варианты, да, угу, так, здесь сорок шестой учиться в лицее, стоять на остановке, жить в селе язмалых шахлар, в селе ты бы варианты, бурда сяфты, укажите ошибку, бурда да, стоять на полке завтракать на кафе, лежать в шкафу, быть на работе в кафе, в кафе, дьяджи я варианты, бурда тютькин, диел Сяф да в кафе Диа. Бурдада на стадионе дья. Без язмала. Сорок восьмой. Бурдада демяли сявин Писать в доске. Работать в театре. Стоять на окне. Купить в магазине. Писать на доске в шахлар. На улур. В юх. А вариант это Сорок девятый. Укажите антоним слова там. Орда. Biz də de, deməli Antonim burda. Yəni tam, a, etəz dəyiz. Də variantı seçəri şaxlar. Aha, gəlin 50-ci sualları. Burda ukažite antonim slova nazad. Deməli, getmək və irəli. Dala və irəli də biz deməli nazad və əlbəttə ki, вперёд, irəli. 51-ci. Ukažite antonim slova tuda. Tuda deyəndə ora deyəndə biz də antonimı Ура, сюда. Я язмала их. Mm -hmm, туда, сюда. Укажите антоним слово оттуда. Оттуда. де дейлики, я не а от тарефтен, да. Бизде дейлики антониму отсюда, бурдан. От тарефтен гельмет, от тарефтен гельмет. На какой вопрос отвечает слово верный? Верный, эти Демели, пусть светты, аламет пильдрен сөзду. Демели, верный. Какой верный? ya, biz qaydı sualı seçirik. Nə qayda sualına cavab verir söz starshaya? Baxıraq. A, uşaqlar, qadın cinsinə aidddir. Deməli, hansı sual verilir? Starshaya kakaya de. Burada da A variantı düzgün variant kimi seçirik. Bax belə uşaqlar, bugünkü testimizi də belə yekunlaşdırdıq. Uşaqlar, inşallah görüşərik. Sağ olun.